Salam, hər vaxtınız xeyir olsun. Bugün möhtəşəm görüntüsü olan ləzzətli kremi ilə çox asanlıqla hazırlaya biləcəyiniz qırılmayan naxışlı rulet resepti paylaşacağım. Xəmirini hazırlamaq üçün əvvəlcə ağını sarısından ayırdığım 5 ədəd yumurtanın sarısını mikserlə qarışdırıram. Üzərinə 120 qram şəkər tozunun yarısını əlavə edərək mikserlə ağarana qədər qarışdıracağım. Belə bir kütlə əldə etdiyidə hələlik kənara qoyub ayırdığım 5 yumurtanın ağının üzərinə bir çimdik duz əlavə edərək onu da mikserin yüksək dərəcəsində qarışdırıram. Üzərinə qalan 60 qram şəkər tozunu az-az əlavə edərək mikserlə dayanmadan qarışdırıb bizə halına gətirəcəm. Gördüyünüz kimi qabdan axmır, bezə hazırdır. Üzərinə əvvəlcədən qarışdırdığım yumurta sarılarını yavaş-yavaş əlavə edib altdan yuxarıya doğru bu şəkildə tam həll olana qədər spatula ilə qarışdırıram. Bir stəkan unun üzərinə yarım çay qaşığı qabartma tozu və bir paket vanil əlavə edərək yaxşıca qarışdırdım. Daha sonra qarışımı ələkdən hamısını keçirdəcəm. Spatula ilə gördüyünüz formada altdan yuxarıya doğru un topaqları qalmayana qədər qarışdıracağım. Hələlik kənara qoyub əlavə bir qaba 50 qram duru yağ və 50 qram süd əlavə etdim. Xəmirdən 2 yemək qaşığı qədər götürüb qaba əlavə edərək yaxşı qarışdırdım. Bu şəkildə duru formada olmalıdır. Xəmirin üzərinə yavaş-yavaş əlavə edərək əvvəlki kimi altdan yuxarıya doğru qarışdırıram. Və axıntılı, hamar, gözəl bir formada keks xəmiri əldə etdim. Ruletin üzərinə naxış vurmaq üçün təkrar xəmirdən 2-3 yemək qaşığı qədər ayırıb hələlik kənara qoydum. Qalan xəmiri əvvəlcədən yağlı kağız sərdiyim soba listinə əlavə edib eyni səviyyədə yayacağım. Qeyd edim ki, soba listimin eni 30, uzunluğu isə 40 cm-dir. Əvvəlcədə ayırdığım xəmirin üzərinə bir dolu yemək qaşığı kakao və bir yemək qaşığı süd əlavə edib qarışdıracağım. Kakao tamamilə həll olandan sonra sıxma torbasını əlavə edəcəm. Sıxma torbasının ucunu çox nazik formada kəsib, sıxaraq zigzag formasında yaydığım xəmirin üzərinə çəkirəm. Qeyd edim ki, siz sadə də saxlaya bilərsiniz, yəni xəmirin hamısını soba listinə əlavə etmək olar. Sadəcə bu şəkildə çox-çox möhtəşəm naxışlar alınır. Aralıqlı məsafələrdə zigzag formasında çəkdiyim xəmirin orta hissəsindən çöp şişlə bu şəkildə düz xətlər çəkdim və çox gözəl naxışlar əldə etdim. Əvvəlcədən qızdırdığım 170 dərəcəli sobada altı üst rejimdə təxminən 15-20 dəqiqə ərzində bişirəcəm. Üstü bu şəkildə qızarana yaxın sobadan götürdüm və isti-isti yağlı kağıdını çıxarıram. Daha sonra elə isti şəkildə də dəsmal ilə bu formada bükəcəm. Gördüyünüz kimi naxışlı tərəfi alt hissədə qalıb və tərs üzünə büküdüm. Hələlik soyana qədər kənarda gözlədəcəm. Kremini hazırlamaq üçün 200 qram 25%-li yağlı xamanın üzərinə 200 qram bişmiş qatlaşdırılmış süd əlavə edib, tam həll olana qədər bir-birinə qarışana qədər qarışdırdım. Çox ləzzətli krem olur, tortlarda, şirniyyatlarda tez-tez istifadə edirəm. Rulet də artıq soyuyub, dəsmaldan çıxardım və kənar hissələrindən təxminən 1 cm qalınlığında kəsib çıxaracağım. Uzununa doğru bir tərəfini kəsmədim, digər tərəfini isə gördüyünüz kimi mayılı formada kəsirəm. Bura ruletin bitiş hissəsi olacaq və videonun sonunda da necə səliqəli göründüyünə özünüz şahid olacaqsınız. Yağlı kağızın üzərinə ruleti yerləşdirib, kremin hamısını orta hissəsinə əlavə edib və kənarlarına yaydım. Bisküvitin tam qıraqlarına o qədər də yaymadım ki, bükən zaman kənarından çıxmasın. Kəsdiyim hissədən deyil, digər tərəfindən başlayaraq bisküviti bükürəm. Bükəndə gördüyünüz kimi yağlı kağızdan istifadə etdim. Və heç kağızı açmadan spatulanın köməyi ilə də bir qədər sıxdım.
Belə formada soyuducuda 2-3 saat gözlədəcəm ki, rulet kremi özünə daha yaxşı çəkə bilsin. Budur, artıq 2 saatin sonunda ruletim hazırdır. Kənar hissələrindən kəsib çıxardım. Gördüyünüz kimi naxışlar da çox gözəl görünür. Üzərinə əlavə olaraq heç bir şey tökmədim, kremlə bəzəmədim. Zövqünüzdən asılı olaraq siz istərsəniz edə bilərsiniz. Ruletin altını da göstərim. Mayalı formada kəsdiyimə görə bitiş hissəsi qətiyyən bilinmir. Çox səliqəli şəkildə üst-üstə düşüb. Bu qədər, artıq ruletim hazırdır. Dilimləyərək servis etmək olar. Çox-çox dadlıdır. Əmin olun, siz bu reseptlə hazırlasanız, sevəcəyiniz, dönə-dönə hazırlaya biləcəyiniz bir resept olacaq. Mütləq yoxlayın, dadın, nəticəni də mənimlə rəylər bölməsində paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun, Allaha əmanət olun.